Sumqayıt maşın bazarında çəkilişlərimiz davam edərkən, bax deyirsiniz ki, Sumqayıtda ili yeni maşın olmur. Niyə də olmur? Bax bir Kia Sorento dizel var. 2016-cı il Kia Sorento-sudur. 2 dizel ön çəkər versiyadır, dəyərli dostlarımız. Mən sizə maşını hər tərəfə göstərəm. Məsəl üçün, mən bunun maraqlı funksiyaları var. Bagajı bastıq, avtomatik formada bagaj bağlanır. 2 aydır cəmisi Koreyadan gəlib. Yəni 2 aydır ölkəmizdədir. Qiymətini deyəcəm və real alıcı ilə maşın yanında razılaşma olacaq. Maşında xrom diskləri var, xrom paketi, yaddaşlı oturacaqlar var, yəni memori paket deyək, şüşə qaldıranı. Sonra burada yola nəzarət sistemi, 220 voltu, bagajın həmçinin buradan idarə olunması var. Sonra salona əyləşirik. Burada lipstoklar var, kəpənək də deyirsiniz. Hansı ki, sürətlər qutusunda pillələr dəyişmək üçün istifadə olunan start-stopdur, böyük monitoru var, avtoholdu var, elektron ruçnoyu var, 360 dərəcə kamerası var. Hey, çoxdur, çoxdur saymaqdan, danışmaqdan adam yorulur. Və burada oturacaqların ventilasiyası, yəni soyudulması var, isidilməsi var, sükanın isidilməsi bu avtomobildə mövcuddur. Salonu olduqca səliqəlidir. Salonunda hər hansı bir cırıq, sökük, pis qoxu yoxdur. Video registratoru var. Ümumi olaraq, yəni maşının vəziyyəti ilk baxışda yaxşıdır. JBL səs sistemi var avtomobildə. Bax, görürsünüz. Ümumi bütün maşının, yəni səs sistemi JBL-ləndir. Ümumi olaraq səliqəlidir. Yəni maşında hər hansı bir ciddi nöqsan gözümüzə dəymir. Yaş asfalt rəngindədir. Arxa oturacaqları da mən sizə göstərim bu avtomobildə. Ümumi olaraq hər tərəfi göstərirəm. Yan pərdələri var. Yan pərdələri var. Maraqlı olan şəxslər, dəyərli dostlarımız 055-269-26-26 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bir daha təkrar edirəm. 055-269-26-26. Maşında 4 ədəd yeni Michelin təkərlər var. Üzərində avtomobil sahibi qeyd edir. 4 ədəd yeni Michelin təkərlər. 36.900 manata start qiymətidir. Real alıcı ilə inşallah avtomobil yanında razılaşma olacaq. Odur ki, zəng vurun, özünlə danışın, bütün şərtləri ətraflı formada və avtomobilə sahib olun.